Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə təqsirləndirilən Müşfiq Qurbanovla bağlı Ali Məhkəmədə qərar qəbul olunub. Hakim İlkin Rəcəbovun sədrliyi ilə keçirilən məhkəmə iclasında Müşfiq Qurbanova bəraət verilməsi üçün müraciət olunan kassasiya şikayəti təmin edilməyib. Xatırladaq ki, təqsirləndirilən şəxs 2020-ci il noyabrın 30-da bir saylı Bakı İstintaq Təcridxanasında vəfat edib. Qeyd edək ki, Qurbanov Müşfiq Cümşidoğluna qarşı Cinayət Məcəlləsinin 214.2.1, 214.2.6, 307.3-cü maddələri ilə ittiham irəli sürülüb. O, Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 4 il 6 ay müddətə azadlıqdan məhrum edilib. İttihama görə Müşfiq Qurbanov 2018-ci ilin iyulun 3-də hazırda həbsdə olan Yunis Səfərovun da daxil olduğu xarici dövlətlərdə fəaliyyət göstərən radikal dini dairələri təmsil edən mütəşəkkil dəstə tərkibində Gəncə şəhərində icra hakimiyyətinin o zamanki icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsd həyata keçirməyə çalışıb. Müşfiq Qurbanov 2018-ci il iyulun 15-də Nəsimi rayon məhkəməsinin qərarı ilə Gəncə işində təqsirli bilinərək beynəlxalq axtarışa verilib. O, 2018-ci il oktyabrın 24-də Rusiyanın paytaxtı Moskva şəhərində saxlanılıb. O, Moskva Təcridxanasında 1 il 3 ay saxlanıldıqdan sonra 2020-ci il yanvarın 17-də Bakıya gətirilib.